Naxçıvanın bugün burada Naxçıvanın Ordubad rayonunun Dəstə kəndindən ehsanı verilir. Yəni bura Kahramanmaraş şəhərinin Sümeh məhəlləsindədir. Burada zəlzələdən çəkilmiş insanlar, deməli burada çadır şəhərciyi var. Həmin yerdə insanlar bir yer toplanıb və ehsan burada paylanılır. Allah qəbul eləsin, Allah razı olsun hər birinizdən. Sen oraya beni koyabiliyor musun? Ne yapacaksın? Saçlarla bayağı, yoksa gelen bahar olur. Bahar yapar. İnsanlar da buradan da burada da hamısı oturur. Hamısına bu şekilde yemekler paylanılır. Dağıdılır. Onun da burada. Abi, abi. Başak. Tamam. Bu da